Ağasından aralı golsuz elem dar yatır. Ay Kerbela aşıkları, orada Zehra kanımın dil yaralı yar yatır. Yar erz eyledim emma golü bir har yatır. Ağasından aralı golsuz eler dar yatım. Doğranım, doğranım kâmet isek göç çileyir oranı. Doğranım kâmet isek göç çileyir oranı. Əsgərin teşnə boğazı bitiləyir oradı. Bəhrim o hənu gəmdi bazi, o ağazlıq görsən, ora əl gəmdi bazi. Zeynəb o xəliləm ki gözüm yaşı gülabimdi mənim, oranın hacəri qəmdi dərubabimdi mənim. Zeynep bir tane de adres vereceğim sana. O anazlıkçı dedim bir adı Nəxlistandı. Oranın gizlisi bir gosyeye bir payandı. Xeymədən nəhri fəracə kəsək olurdandı. Hüseyin Məcər orada nə vardı qardaş? Nəhrə oradan delə tufanda o gün yol düşəcək. O ağazlırda bazı bir cüt uzun qol düşəcək. Ay aval, ay aval, ay aval. O bəndi şoxdum İndidən heç demirəm Gəl sükü əldən qola bax Hozulan gülşəlimə Ya kişi kəsdə qola bax Xeymənin dal tərəfində o dikandan Yola bax Allah'a and olsun beni ele divan eleyim Ele şu kare mughilanı cemledi bilmeyem kare mughilan görüpsüz yana Arap'ta bir kanun vardı
deyilər əgər o xarim deyilər uşağın əyağına basla təşəllücülər ayrı gəyə qabar olan əyaqlar var qurban ah Zeynəb ona görə deyəm ah orda qəm mənzərəsi nazir gəyə bacacaq Zeynəb sözlərə xeybə yadar